kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bilirsiniz, əslində o qədər işlərim var, plus da ki, əlavə dərslərim var, plus da ki, nə bilim, yəni o qədər işim var, bütün işləri kənara qoyub, burada oturub şey oynayıram, oyun oynayıram. Və inansız xoşbəxtəm. Trigint Septem kanalına xoş gəlmişsiniz. Mən Trigint Septem, qısa Septem. Bu işdə pişikdir, pişikləri xoşlayıram, amma pişiklər nəsə mənim boyunda sevmir. Və Fərhad idi, elə qaqaşın adı. Bu öküzü qoruyan aslanlar. Bu axı köhnə şəhər rəmzidir. Ba, öküzü burada qoruyur deməli aslanlar. Okey. Nə deyirdim? Pişik orada breakdan Oh, day. Hə, nə deyirdim, mən nə deyirdim? Hə, bu da bizim Fərhaddır. Keçən əvvə demişdi nəsə öküz şir falan. Bu bizim müqəddəs kitab. Daha doğrusu sihirli kitab. Bu əbədi müqəddəs sodlarla yanan qədim şəhər sənin təyinatın yerinə yetirmək üçün məkan olacaq. İndi isə şəhərlər axtarır. Qədim oyun təyinatın başlayacağı gün deyəcək. Hə, qədim oyun, okey. İşarələr axtarmalı. Ensiklopediyaya mətn əlavə elində. Qoy görə nə əlavə olundu ensiklopediyaya. Azərbaycan dizəyə düşdü. Təpə... Tak. Da, qara kafirlər. Lənətlənmiş adam. Təpəgöz. Təpəgöz nə bilim. Təpəgöz, vəbşə mən inanmıram Təpəgözə. Təpəgöz məncə böyüdülmə bir şeydir yəni. Yəqin ki, hansısa bir dənə... Nə bilim. Təhköz bir adamdır, biraz ölçü olaraq belə böyük hündür olub, onu da qorxublar, adın qoyublar Təpəgöz, nə isə? Tak. Bunun sıfatına nə olub? Sifatı şəbdə oxşuyur, bir dənə baxın. Həyat satılır, yaxşı. Əyri düşüb sifatı, hə. Bu mənə yaxşı dostum mənə bugün dedi ki, bəs sən oyun oynamağa, şey, sən oyun oynayamısan, dedim, niyə bəs deyir, qorxulu oyunu deyir, güldürürsən. Biz deyir, qorxulu oyuna baxırıq. Qorxulu oyun çəkmək olar. Olar. Computers, təmir format. 066 Nəysə də indi bilirsiniz də təbii ki bura yaxçı oğlu Ay belə tema deyə vapleşlər.biz Ay da ironiyaya bax Tak burdan getmək yoxdur Mən nə Standartlara uyğun olmayan elektrik cihazları nə zor. Tak, mən nə danışırdım? İnansız fikirə getdim. Hə, babşam, dostum mənə pazladı ki, sən qorxulu oyun oynayamsan. Mən də dedim, yox. Mən oyundan asılı olmayaraq, oyunu əyləncəklə oynayıram. Burası qorxulu oyunlar az oynayıram. Tak, bu şəpid başın yanından qaydaq onda. Yolumuzu azdıq yenə. Ay bilə, buranı bayaq görmədim elə mən. Yox, görmüşəm də, prosto. Prosto gəldim, keçidi yox idi oradan. Həva buradan dönməli idim, hə, axsaqqalar görməmişəm. Dadlı təndir. Dax, sən bayaq telefonla danışmırdın orada. Aha. Has the book mentioned the mansion game? And a backgammon is the most ancient game. It is told it was invented by Zoroastrians and it served them as a calendar. Does the book mean the date? Aha, yəqin ki, altları oxuyursunuz, deyə ehtiyac yoxdur. Date of doomsday according to the calendar of the Maya. Date of the apocalypse. Scientists said that the 21st book of Avesta, which was not found, is the book of the apocalypse. Is it really in my hands? My congratulations, Bahar. Seems your wedding is cancelled. No, no, bah, Baharın toyu təxirə salındı, üzünə güldü. Ay sən oğraş, ay sən oğraş. Dediyinə görə baş qəhrəmanın bizim əlimizdə olan Avestanın 21-ci kitabı, yəni
Zərdüştlərin 21-ci, nə bilim, nəyini çox yadımdan çıxdı. Apokalips kitabı yaxşı bir şeydir. İndi bu belə çıxır ki, 21 dekabra 2 gün qalıbsa, deməli şeydir. 2012-ci illərdə söhbət gedir göy. Bülə, bunun əlinin yekəliyinə bax. Əl deyil, yəni da qazansadır. Tak, düzmü gedirik? Gedə görə başımıza yox, bağışlayın, götümüzə nə priklüçeni açırıq. Düzmü gedirəm bab şey? Hayda, bura çox qarışıqdır, inansı çox qarma qarışıqdır. Bura mən hər dəfə gəlib haradasa azıram. Səməni gördüm, səməni. Nə var? Tak, Folklor İnstitutu. Ha, bu radiolar çox babat qovidlər. Bilmirəm, niyə adam belə ürəyi isinir. Ürəyinə belə bir istilik gəlir. Dolma, 2.50, kebab, borzba, xaş var, ləməngi, xaş var. T plus jam. İngilis dilində yazılar bunları, başa düşdüm. What? Çay. Yox, xaş yoxdur. Xaş olsaydı. Tak, bura da bağlıdır. Blə, indi demək ki, bu boyda yolu bir də qaydacaq geri, çünki nədir səhv gəlmiş, yarda səhv dönmüşük. Bu riski dönməni mən eləmirəm, ama birdən elə bilərsiniz, mən riski mouse çəkirəm. Yox, o ola bilər, olanda olur. Xırda buglar. Dəyənə, bu şapalaq sıfat bizi təqib eləyir, yoxsa? Çəmərmək olur, oturmaq olur burada. Nəysə, tutanlar tutdu. Şüşə seyxi. Güllə küçəsi. Nə, mən bilmirəm, mən ensiklopediya ləzzət edir mənə nəsə. Kervansaray, Bakı xanımlar sarayı, xanlar sarayı, pardon. Nərd haqqında faktlar, simvollar, bu 2012. Dedim də. Kim 12-də mən 8-ci sinifdə oxuyurdum. Dərsə çıxmışdıq, tənəfüsə çıxmadıq. Yəni tənəfüsə çıxdıq, dərsə getmədik ki, dünyanın sonunda vəsio, aynadan çölə baxırdıq ki, görən meteorit düşsə hardan düşəcək, hansı tərəfdən düşəcək. İndi deyir ki, giriş tap katakombalara. Yəqin ki, QG tapdım. Bu şey yoxdur, açıq işləmir, açıqını bizə nə veriblər? Vəsio, budur da giriş. Su quysunu açmaq üçün açarı tapın. Restorandır bura. Mən hələ bildim, sklad zatdır. Yaxşı. Dağ. Nəsə parıldadı o tərəfdə. Aftafa. Başa düşməlim, aftafa zavodudur bura. Qüdrətdən aftafanı almaq istəyirdi, bir dənə rus kinoda məhəllə idi deyəsən. Kufşinçik! Deyib Kufşinçik alırdı, dayan. Diyan, aşağı katakombatsa, restoran da buralarda olacaq da, restoranın içi bura deyil. Bura yəqin ki, restoranın içidir. Axtaraq. Açarın yerini... tapdım, açar. Nə qış eləyiblər onu, parıltı ilə zədmən. Tak, sən açarı harana qoydun belə bir çıxmasın. Su quysunu açın, gedək. Bu, Fərhadın yaman su quysundan xoşu gəlir, su quyularından. Gedir, özünü su quyularına soxur. Özdə tək, əlinə bir silaha, amma görsən keçədən təpəgöz, məpəgöz falan çıxmışdı. Əlinə bir silaha alapar, nə biləm, bir pıçaqdan zatdan götürür özündən. Bax, indi onu boş-boşuna bağlamıyırlar da, yəni iki nəsə pox var ki, bağlayırlar. O gedən getdi, Fərhadı bir daha heç kim gördü. 1848 idi, bilmirəm, yadından çıxıb. 19-cu əsrin ortalarında 52 idi yoxsa, nə bilim. Tarixlərdə yaxşı deyiləm.
Bir dənə birinci şəxs görünüşünə keç. Aha, Avesta dilləndi. Günün gecə ilə işıq və xeyir vaxtının qaranlıq və şər vaxtı ilə bərabər olduğu zaman şər tanrısı Əhriman yerə hücum edəcək. Həmin gün Ahura Mazda xeyir döyüşçülərini yanına çağıracaq, yəni döyüşçülərini və şərə qarşı döyüş başlayacaq və apokalipsiz vaxtı gələcək. Vay amıq. Aha. Ha, sən seçilmişsən. Seçilmişsən. Ay, sağ ol. Puzzle yerinə oturdu. Bundan sonra nə? İşarələr axtarmağa davam et. Onlar sənə döyüşün harada olacağını deyəcək. Başa düşmədim. Hələ döyüş yerini tapmalıyıq. Aparsınlar, biraz teleport eləsinlər. Da hazır deyil. Geri yol yoxdur, amma döyüşün əvvəl mən anama olan son borcumu yerinə yetirməliyəm. Hə. Anası rəhmətə gedib bu arada, katağım valardı deyəsən. Nətər, anasına nə borc qaytarsan? Fu, sən onu haranla çıxartdın o dəmiri? Nəysə, bu dəmir səndə hardan çıxdı bilmirəm. Hə. Bizdə uşaq vaxtı və bir tema vardı, bilmirəm hardan yadıma düşdü, deyir. Gedirsən hamama, kranda yaxınlaşsan, kranı açırsan, ondan sonra nə? Camat deyir, su axır, su axır, nə bilim, bak boşalır, nə bilim, krant qırılır falan. Amma cavab bilsiz nədir? Ondan sonra 11 gəlir. Və beləliklə, Azərbaycanda erkən balaca trollar inkişaf eləməyə başladılar. Əsas trolluğun o əsası qoyuldu. Bizim vaxtlarda 2006, 2007, 2008 biz uşaq vaxtı olanda yəni bir-birimizə elə trolluyurduq da yəni. Tak, meymunlar seriyasına baxan bilir ki, bəs bu sayğac falan. Da nə dedi? Gədə nə dedi? Mən heç baxmadım. Nə isə siqnal yoxdur. Almasel həlbəttə ki tutmur. Nə? Bax, ürəyimə damıb ki, bax, katakombalarda skelet nə gəzir? Bəlkə də bunun anası mıydı? Ürəyimə damıb ki, o skelet biz gedəndə qal... Blə, nəsə var idi orada. Durursanmı? Bax, bu skeletlərin qırılmamağı məncə yaxşı deyil. Qırılsaydı daha şey olardı. Daha qəşəng olardı. Səs çox yuxardı. Risk birdən kimsə zarıldayar edər burada. Tak. Divarda dragon Skyrim oynayanlar bilir. O gəlsən divarda Dragon Words əjdaha dilində yazılar. Tak, bu nədir? Nədir bu? Göz muncuğu. Şüşə göz. Şərq sahilləri yaxşı getdik. Qırmaq olur. Əslində deyirlər şeytan baxır gör bu gözlərdən, amma nəysə. Yəni inanclarla getsək. Bəlkə ki, o qara donlu kafirdir, nədir? Bu nədir? Haoma, ibadətdə zərdüştlərlə kahinlər tərəfindən şuurun lazım olan vəziyyətinə nail olmaq üçün istifadə olunan içkidir. Narkotik, qaroç. Bunu içirdirdilər, adam hallanırdı. Hallananda hər cür hoqqalar çıxardırdı. Sürətli irəliliş üçün iki dəfə geri... Başa düşmədim. Bu nədir? Tərcümə edilər, atalar sözləri zəif, həmişə günahkardır. Deyir, gələn görür, təp təzə, görənə verirlər cəza, görən də adətən zəif olur. İndi... Tak. Skelet yəqin ki, qalq, tapanca! Katakombalarda tapanca nə gəzir? Qalqmayas sanki sən. Tak. Əfsio, ejə, qara donlu, kafir, mafir falan biz qıdmırıq. Öldüm. Ölmədim, yox. O oyuna görə elə idi. Əy, bizdə tapanca makar var. Makardı, nə deyim, 24-dü, nə deyim, 12-dü, nədir, tapancaların adları da yazılmaz. Tak, ışığı yandır. Burada nə yaman çox adam var. Yəni, tək mən loq deyiləm də, yəni, kitabın axına düşüb gəlib buraya aşağı düşən. Tak, kafirlər, bilət,
Kəfir nədir? Kəfir. Qara donlu kafirlər, təpə göz, gəl. Nə bilim, keçən videoda diqqətlə baxdım, sən demə şeymiş o qaçan o tərəfdə. Silah görürəm orada. Qırmaq olar bunu. Yox. Arxama çönsəm, arxada nəsə var elə, yox, yoxdur. Nə yaxşı, belə screamer falan yoxdur. Hə, ruh idi o, hə. Nəfis, nəfis. Hə. İlan, sən öl, atağa. Ala! Vso? Bunun ağzı niyə belə ayrıldı, hə? Nə? Personajlar, təpəgöz, ilan. Nə oldu, ilana da ayrıca biografiya yazmışsın, sol oldu. İlana da ayrıca biografiya. Tak, bircə örümçəyi falan çıxmasan, örümçəklərdən zəhləm gedir. Tak, bu nədir belə? Ümid edirəm ki, skeletlər zad nəsə əyləncəli bir şey tapacaq burada. Nə deyirdim, hə, mən? Güllə. Sən öl, güllə. Aaaa! Amıq. Bəlkə sən də əlliyəsən, 2 dəqiqə çöndüm, üzərlədilər. Tak. 2 dənə güllə vardı burada, yaxşı. Belə biz ara getməliyik bu şey, mən yolum... Aaa, o tərəfdə var imiş, 38 yazıb. Nəfıs! Sən haradan gəldin? Dəyən, burada incə nəzə ölmədi, o, çıxmadı o. Hə, deməli orada skript var, ora girən kimi ilan yenə gəlir. Yəni, bir də girsək, bir də gələcək ilan, hə. Fərhad yorulur, yaxşı. Yorulmur bura. Tak. Buradakı içkilərdən içmək olmaz. Məncə elə Fərhadın özü nəsə içib. Tak, çox belə incəliklərə girməyə, axtarmayaq. Mən nəsə deyirdim, yarımçıq qaldı deməyim. Tapança ilə gedək, biz kafir, mafir qıdmırıq. Yoxsa təpəgözlü mü gələn? Təpəgöz də qıdmırıq. Alnının ortasından bir dənə şart. Təpəgöz olacaq. Təpəgöz. Nə pıs? Hardan pıs? Dur, get. Al sana pıs. Şöylə bu. Nə deyirəm pıs, sapıs. Uzaqda ruh görürəm, ruhlar görürəm, sən öl. Tak, tak, gözdə. Blə, o it yenə oradadır. İt dediyin, da nə gəldi yenə? Yeraltı keçidlər. Tak. Dayan, o siz gördünüz o iti. İt deyildi, canavar idi, nə idi blə? Tak, ruhlar üzə qorxulu deyil, ruhları bir dəfən qorxduq. Tak. Qapı fikir verin, qapıdan çərdə nəsə var, özə maraqlı bir şey oxşuyur öz aramızda. Tak, gedək. Tak, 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 tak. Analiz elə, tərcüm elə, davay. Qocanın biliyi, cavanın biləyi. Yəni, deyir ki, axsaqqallar müdrik olur, cavanlar isə qoldan güclü. Qapını ört, skvaziniyək olmasın. Ay, sol. Tak. Sağa, sola. Hər dəfə yolu keçəndə yadınızda saxlayın. Əgər bir tərəfli gediş olsa belə, sağa baxın, sola baxın. Yəni, fərqi yoxdur, olsun bir tərəfli. Yenə də siz iki tərəfə baxın, çünki bura Azərbaycandır. Yolu keçəndə, yəni hətta göyə də baxmaq lazımdır. Yaxşı, yaxşı. Fərhad nəsə bizdə tez yordur. Alim olmağına baxmayıb, idmandan çox məşğul olmayıb. Aç görüm qapını. Qapını açmaq üçün açarı tapın. Mən deyən oldu ki, açar olmaq lazımdır burada tapmaq. Bu nədir? Kanal, kanal. Bu da çox tez təngə nəfəs olur. Bunlar da açılmır. Yaxşı, gedək görək. Nə?
Xoşuma gəlmir bax belə mahnı olanda. Zombi, sən öl. Atağa. Neçə dənəs? Hala bu 1. Bu 2. Ay axşə o. Zombilərin ölüm animasiyasından yoxdur da yəni. Mag, bunu görürsən, altda bir dənə komment elə də sən canım. Bilirəm ki, buna çox güləsən. Bu arada Mag mənim dostumdur, sizi... Ya bu, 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 bu! Trenajörda Begavoyda qaçanda mən. Bunun qaçmağına baxın, ətam. Qəlyandı bu, yox qəlyan deyil. Və, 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 yoruldu, əş. Temadır, və bəşim, güllələr ümid edirəm ki, əslində güllələri işlətməməliyik, çox böyük səhv elədik. Nə pıs? Gəl, gəl, pıs, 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 gəl. Pıs, pıs, pıs. Güllə dedik, güllə ilə tapdıq sırası. Bu nədir? Can. Bu da hansı içkidir yəqin, hə, pıs. İlanların vəbşə pıs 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 eləməyi, vəbşə bir pişik çağırsan. Pıs pıs pıs. Nə? Ensiklopediya nə əlavə edildi? Bağışlayın uşaqlar, amma girib baxmalıyım, xoşuma gəlir. Şirvanşahlar sarayının əsiri zombi adı altında fantastik üsullarla dirildirmiş cəsəd və özü bədəni üzərindən nəzarətin bütünlüyü ilə itirən, başqasının əmrlərinə tabi olan zombiləşdirilmiş. Burada da elmi dil, burada da elmi dil. Tak. Bu neftdir yəqin elə, yandırsaq bu yanar hər yer buralar, ona görə yandırmırıq buranı. O əsirlər də hardan çıxır bilmirəm. Bilmirəm niyə, amma mənə elə gəlir ki, bu oyunu yaradıcıları şeydən Skyrimdən ilhamlanıb. Gəl öpüm sən, ay fu, get dişlərini yu. Fu, dişlərini yu get. Hə, nə oldu? Nə fırt? Əslində ki, qorxulu oyun şeyindən çıxdı bu. Yəcə, poxunu çıxartdım bunun qorxusunu. Qorxulu oyun oldu. Tak, mənə dedilər ki, gizlin silahlar var. Daha doğrusu, oyunun əvvəlində demişdi ki, silahlar axtarın. Ona görə arada belə girib eşələnəcəm orada burada. Çox qınamayın da yəni. Tak. Ümid edirəm ki, tapmaca falan yoxdur burada. Tak, xoşuma gəlmədi səs. Səs heç xoş... Amıq, wow, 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 wow. Mənim canım arada göstərir. Bu iş səni, hala, get, qırıl. Davay, baş əy mənə. Uzaqdan qaçana baxın, heç tələsmir. Onlar gələnə qədər biz bunu oxuyaq. Tərcümə elə, tez! Vay, o sürünün halına canavar çobanı tayin edərlər, nə? Ala bu bir sənə. Bir də var edilə bilə orada, yoxsa? Mahını kirimə daxil, deməli yenə var, deməli qayıtmalıyım yenə. Bir də oxuyum onda. Vay o sürünün halına ki, canavardan çoban təyin eləyərlər. Boşum, yəni düşmən düşməndir. Bu da burada. Al, bu da sənin payın. Di, get. Aaa, bunun gücü altdaymış ki, da gördüm. Tak, geri qaydırıq deməli. Nəyisə açdıq, nəyisə fırradıq. Geri gedirik. Gedək. O yekə it hara qaçır, mən o yekə itlə oynamaq istəyirəm. Bua, bua, üzümə gəlirdi zombi, gör nə gündəyim. Buy. Sən öl üzümə gəlirdi. Nə, achievement unlocked, ha, naliyyət də verdilər, öpürəm. Naliyyət qazandım. Axe Master.
Balta şeyi. Fıs, ilan geldi. Fıs, ala. Fıs. Zəhərləndim içinə fıs. Amma azından meymunlardakı kimi, yəni yarım saat getmədi o zəhər. Daha bilmirəm, mən işarənin arxasıca gedirəm. Açar tapın elə, yoxdur açar məndə. Tak, ruh idi o, yox, ruh deyildi, tor idi. Tak. Bura nədir belə, indi uçan gəbədə elə o, yoxsa? Namaz qılsam. Aa, açar tapdı yerdən. Buranı 10 çarşıdıq deməli biz, başa düşdüm. Tak, xoşuma gəlmədi bu şey. Xoşuma gəlmədi bu zərzələ. Bab, bir şey deyim, yəni hər dəfə buna heyran qalacam. Aha, indi kim gəldi, hardan gəldi? Bəh, gərdi yenizmə. Tak, bəylər, gəlin bir-bir. Yaxşı, da siz gələnə qədər. Hala bu 1, bu 2. Bu 1, bu 2. Bu 3. Başqa? Yoxdur. Yaxşı. Davam eləyək. Tak, burada nə var? Mənə bəlkə hansınızsa silah verərsiniz siz. Bu vəbşə bardaş qurub oturur burada. Oturublar daha doğrusu bardaş. Dead shot. Bir əndə nailiyyət verdilər. Bu nədir? Bu vəbşə Sparta papağıdır. Nədir vəbşə bu? Spartalı nə gəzir burada? Orada ruh görürəm. Yenə uzaqda. Geçsəm onunla danışacaq görəm mənlə. Bu nədir? Yaxşı, ruhun yanına getməliyik. Ya, heç qorxmadı, yox. Düzdür, tüklərim tüs-tüs irpə getdi. Çünki qulağımın dibində yaxşı, yaxşı. Ohohoho! Wow! Headshot! Headshot! Yaxşı, bir-bir, hamıya çatacağım mən. Bir-bir, ay. Bir-bir dedim, bir-bir. Babba tapardım ha başını o birisini. Gəl, bu ev vəbşə əziyyət çəkmir. Ala. Nəbə, ala. Canım azaldı. Hə, azaldı. Ay, blə. Bu da vəbşə pampers taxı elə bilir. Tak, burada yenə yazı var. Fıs seçdirəm, fıs. Gəl. De, get. Tərcümə elə görün, burada nə var. Adam hər işıq gələn yerə pambıq tıxamaz, düzdür, deyə hər İngilislərdə də bir söz var, deyər All that glitters is not gold. Parıldayan hər şey qızıl deyil. Bilmirəm nə əlaqə, prosto yadıma çıxdı dedim, nəysə. Hara getməliyik burada? Yenə fıs elə, yenə fıs haradasa. Yox. Əməlli başda fıs, özə çox pis fıs. Bu bir, gəl. Bu iki, o. Ala, başı getdi bunda, davay. Nə, başını götürmək olur? Hə, yox. Can götürmək olurmuş, mən elə sevindim, başını götürmək olur. Ta, bilmirəm, əslində gəzirəm, silah falan yoxdur əlavə. Yalanınca vaxt edirəm, ona yer... Fıs, yenə fıs, hana fıs? Fıs, hardan fıs? Çox fıs oldu özdə. Bunlar niyə belə tökülüşdülər riski? Özdə canım az qalıb, ayca. Can verin, hə mənə. Güllədir bu. Taaaq, bunun axırı yaxşı olmayacaq.
Aha, qapını bağladılar arxamızda. İndi nəsə hardansa çıxacaq bax. İt çıxacaq bax, ya təpəgöz. Ya qara kafir gəlir yenə. Tak, su səs eşidirəm. Nə oldu? Su doldu bura. Aha, yuxarı çıxmalıyıq. Başa düşdük. Davay, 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 davay. Qalx yuxarı. Dəmir set qan açamayacaq bax indi. Nə oldu, açdın? Sönül olsudu. Sözümü geri qaytaran Fərhad bizdə idmançıymış. Aha, Şirvanşahlar sarayının içindən çıxdı. Ta keçifdə qız qalasının zadını dənsindən çıxardın. Aha. Yaxşı, divanxanada qaldıq dostlar. Gələn bölümdə divanxanadan davam eləyəcəyik hərəkət eləməyə. Oyunun videolarını qısa-qısa eləyirəm, sizə də maraqlı olsun, asan olsun baxmaq. Məndən olsa elə hamısını bir dəfəyə çəkərəm, elə böyük bir video paylaşaram da 1 saat 2 saat. Burası da yox. Qısa-qısa bölümləri paylaşaq daha rahatdır. Siz isə dostlar videoya like atmağı unutmayın. Kanala abunə olmamışsınızsa abunə olun. Olubsunuzsa da bildirişləri aktiv eləyibsiniz. Yəqin ümid eləyirəm. Eləməyibsinizsə bir zəhmət eləyin. İlk siz xəbərdar olun videolardan. Başqa heç nə, uzun ömür, can sağlığı. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə dək.